Paytaxtın kommunal xidmətləri qarlı hava şəraitinə hazır vəziyyətə gətirilib. Bakı şəhərinin bütün rayonlarında təsdiq edilmiş tədbirlər planına uyğun olaraq payız-qış mövsümünə hazırlıq tədbirləri tamamlanıb. Əvvəlcə şəhər və rayon kommunal xidmətlərinin xüsusi təyinatlı texnikaları hazır vəziyyətə gətirilib. Sonra isə bir sıra yaşayış və qeyri-yaşayış binalarında təmir işləri aparılıb. Görülən işlərə nəzarət məqsədi ilə Bakı şəhər icra hakimiyyəti tərəfindən hər bir rayona cavabdeh şəxs təyin edilib. Belə ki, həmin şəxslər yerli icra hakimiyyətlərinin nümayəndələri ilə birgə mütəmadi olaraq rayonlarda payız-qış mövsümünə hazırlıq tədbirlərinin keçirilməsini təmin edir. Verilən tapşırıq və görülən işləri yoxlayırlar. Bakı şəhər icra hakimiyyətinin mənzil kommunal təsərrüfatı departamentinin sanitariya və texniki təmizlik idarəsinin rəisi Mübariz Hüseynovun sözlərinə görə bu işlər çərçivəsində davamlı olaraq monitorinqlər keçirilib. Mənzil kommunal təsərrüfat departamenti sanitariya texniki təmizlik idarəsinin balansında olan qış texnikası 50-yə yaxın maşın və mexanizm mövcuddur. Və biz də payız-qış mövsümünə hazırlıqla bağlı bütün nəqliyyat vasitələrini növbəti cari təmir edilərək stat xəttinə tərəfimizdən düzülmüşdür. 24 saatlıq artıq iş rejimi idarədə yaradılmışdır. Belə ki, növbəlik əsasında bütün işçilər növbə ilə 24 saatlıq fəaliyyət göstərirlər. Şəhər üzrə müxtəlif yerlərdə kifayət qədər qum, duz, lazımi invertar ehtiyatı yaradılıb və onu da qeyd edim ki, Kommunal Xidmətlər İdarəsinin anbarında 5000 tona yaxın duz ehtiyatı var. Qeyd edək ki, bütün texniki təchizat vasitələri bir neçə dəfə yoxlanış prosesindən keçirilib və hava şəraitindən asılı olaraq ictimai nəqliyyatın fəaliyyətinə çətinlik yaranmaması üçün təmizlik işlərinin gecə saatlarında görülməsi planlaşdırılıb.